имели в виду на азербайджанского специалиста. Да, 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 да. Do you speak English? Hello. Salam. Alo, salam aleyküm. Salam aleyküm. Bəli, nə üçün zəng vurmuşsunuz? Capital Bank, bəli. Nə üçün zəng vurmuşsunuz? Capital Bank zərarət edir, adım Hayal Hüseynov. Buyurun, buyurun Hayal Bey. Bugün adınızdan perivod gedirdi, bu perivodu söyləmirsiniz. Bəli, eləyirik. Bəli. Necə bir perivod gedirdi, köçürmə deyirsiniz? Bəli, bəli, köçürməni deyirik. Bəli, bəli, nə olub ki, nə problem baş verib ki? Bu Arzu Məmmədova 250 manat siz köçürdürdünüz. Arzu Məmmədova 250 manat. Hansı hesabdan köçürülübdür? Sizin Capital Bank kartınızdan. Və köçüb, yəni orada nə problem var ki, yəni köçürmədə? Yəni bu uğurlu gedirindi sizin kartınızdan. Bu perivodu siz eləməmsiniz? Xeyr, xeyr. Səhmət və məsədiyyat kartınızı itirməmsiniz? Xeyr, xeyr, üstümdədir. Nömrəsini deyə bilərsiniz bizə? Kartın nömrəsini? Bəli. Nə üçün lazımdır ki bu kartın nömrəsi sizə? Mən məlumatı göndərəm texnika dilə, yenidən yoxlanışa. Sizin bir bank akantınıza giriş olunmuşdu bu IP adresi ilə. Vay, vay, vay. Sizin bu adamı ləhv eləməliyik indi sizin şotunuzdan. Rahat olmayın, tüm perivodları biz görüb durdururuz, dondururuz bank sistemində. Bəli. Sizin olsa indi kartın nömrəsini mənə verərdiniz, biz yoxlanışa göndərim məlumatı texnika dilə. Sizin adınız necə oldu? Xəyal Hüseynov mənim adım. Xəyal Hüseynov. Başa düşdüm. Siz mənim bank məlumatlarımı görmürsünüz orada hal-hazırda özünüz? Hal-hazırda yox, görmürük. Mən adi menejerim. Mən məlumatı indi sizdən alıb göndərirəm texnika dilə. Onlar öz sistemi ilə məlumatı baxıb, yəni sizə verəcək. Siz məni üstünüzə bağlaya bilərsiniz o görən adama. Mən onunla danışım ki, mənim kartım bloklasın da, yəni bir də. Yox, yox, narahat olmayın. Bizim danışımızı sizinlə heç kəs eşitmir. Dövbe şişə onu danışırdı da. Yox, estağfurullah, neyə narahat olun? Danışımız da yazılır. Əksinə siz çox sağ olun ki, belə məlumatları bizə bildirirsiniz. Mən kartımın nömrəsini verim sizə hal-hazırda. Bəli, eşitirəm. 4169. Bəli. 7174. Bəli. 3838. 3838, bəli. Bəli, bu kart sizin adınızdadır. Mən bu məlumatı indi göndərdim. Texnika dilə, onlar öz yoxlanış üçün görəcək. Mən indi sizinlə bu kartın pin kodunu dəyişib, sizə yeni pin kod göndərəcəm indi. SMS-lə Capital Bank-dan. Çünki köhnə pin kodunuz üzrə başqa adamlarla işlənir. Bir dəqiqə zəhmət olmasa. Pin kodu göndərirsiniz hətta. Ya siz onu dəyişməyin, ya mən özüm dəyişərəm pin kodu. Biz onu özümüz indi dəyişməliyik, çünki köhnə pin kodunuz üzrə başqa adamla işlənir. Yəni bu adam yenidən sizin şotunuzu girməsin deyənə bu pin kodu biz dəyişməliyik. Ay, dədə, hansı? Sizinlə telefonla vərəmcək. Adamlar var, Allah haqqı. Narahat olmayın. Fikirləri. Narahat olmayın. Abi, bankamıza giriblər, xəbərimiz yox. Çox sağ olsunlar, köməyə görə. Sizə indi SMS bildirişi gəlməli idi Capital Bank-dan. Orada sizin 4 rəqəmli pin kodunuz olacaq. O pin kodu heç kimə demirsiniz. Gəldi mi sizə SMS? Abi, gəl, bir dəqiqə deyirəm mən siz SMS-i. Gəldi deyəsən, hə? Gəldi, gəldi. Prosta ki, SMS-i demək üçün. Gəldi Capital Bank-dan, bəli. O sizin yeni kodunuzdur. Bəli, bəli, o mən sizə təqdim eləməliyəm. Yox, heç kimə deməyəm. Mən indi siz bank sistemində sizin köhnə pin kodunuzu deaktiv edəcəm, bu yeni pin kod aktiv olunsun deyənə. Bəli, bəli. Deməkdə olsa, köhnə 4 rəqəmli pin kodunuzu mənə deyərdiniz. Bu pin kodu deməkdən ötürü, mən bir təhlükəsliklə bağlı sizə bir neçə sual verməliyəm. O sualları keçsəz, mən o kodu sizə təqdim edəcəm, məlim. Bəli, işləyəm sizi. Zəhmət olmasa, şəxsiyyət vəzqənizin pin kodunu təqdim edə bilərsiniz mi? Mən araşdırım, siz həqiqətən Capital Bank əməkdaşısı yoxsa yox? Bəli, ola deyə bilərəm sizə. Amma ki, indi deyəm, mən sizin şotunuzda deyirəm də, indi üçüncü adamı ləhv eləməliyik biz. Və bu pin kodu mən deaktiv eləməliyəm. Ona görə sizdən o köhnə pin kodu istəyirəm, yeni pin kodu istəmirəm. Bilirəm, amma təhlükəsizlik səbəbinə siz müəyyən, belə deyək, suallara cavab verməlisiniz ki, mən sizə ayırt edeyim, siz kimsiniz? Yaxşı, yazın mənim pin nömrəmi. Deyin. Təhsil vəzqəsinin pin nömrəsini. 7 7 K 7 K, aha O
Bəli. 9 9 L L T T Bəli, bəli. Tofiqin T-si. Bəli, Tofiq T-si, hə. Məlim, bizim sistemdə hal-hazırda baxırıq, bu şəxsiyyət vəsiqəsi fin kodu sızdırılmış məlumatlar arasında görsənir. Və bizdə olan məlumatlara görə siz hal-hazırda phishinglə voice üzərindən phishingdir bu. Sizin haqqında hal-hazırda danışıqlar qeydə alınırdı və bu danışıq müddətində bizdə sistemdə əməliyyatlar gedirdi sizin yerinizin təyin olunması məqsədi ilə də. Üzrünü sayın, biraz sizə əziyyət verəcəyik bu baxımdan. Hal-hazırda bir qrup bizdən çıxıbdı, indi sizin olduğunuz yerin təyin olunması ilə bağlı hərəkətə keçiblər. Böyük ehtimal siz xarici nömrədən bizə zəng eləmişsiniz və zəng eləyən zamanda Caller ID spoofingdən istifadə edirsiniz və hal-hazırda gördüyümüz nömrə də sizə aid deyil. Amma problem deyil, vəziyyət nəzarət altındadır. Bir neçə qrup artıq bununla bağlı tutulubdur. Böyük ehtimal sizinlə də bağlı tədbir görüləcək. Mənim zənginiz üçün təşəkkür edirəm. Əziyyət verdik sizə də bu qədər Caller ID spoofing üçün bəli, pul ödəmişsiniz, bizə belə zaman ayırdınız, amma yanlış adama zəng vurmuşsunuz müəllim, elə biraz söhbətə tutdum, görüm nədir, doğru iş görmürsünüz də, yəni bu iş deyil həqiqətən. Alo, abi. Alo.